Ötən il 1500 şəxs barəsində əlillik qərarı ləğv edilib. Bu barədə Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyi İdarə Heyətinin sədri Ramin Rzayev məlumat verib. Daha hansı məqamlar açıqlanıb, təfərrüatlar sujetdə. Ötən il ölkədə 25 mindən çox şəxsə əlillik təyin edilib, 142 min vətəndaşa reabilitasiya xidməti göstərilib. Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyinin İdarə Heyətinin sədri Ramin Rzayev ötən ilin yekunlarına dair mətbuat konferansında bu barədə məlumat verdi. Bildirdi ki, keçən il xüsusi araşdırmalarla əlilliklə bağlı 1500 şəxs barədə qərar ləğv edilib. Negativ hallara yönəlmənin qarşısı demək olaraq ki, alınmışdır. Vətəndaş saxta və ya olmayan hiperdiaqnostika deyək ki, hansısa diaqnozun şişirilməsi ilə bir müraciət formalaşdıracağı təqdirdə belə biz onları müəyyən qədər aşkarlaya bilirik. Və ən əsası da anonimləşdirmə, yəni şəxsi məlumatların identifikasiya olunması, gizlədilməsi, şəffaflığın eyni zamanda negativ halların aradan qaldırılmasına ciddi əhəmiyyətli təsir göstərmişdir. Ramin Rzayev hərbi xidmətə çağırışçıların təkrar müayinəsi zamanı aşkarlanan faktlardan danışdı. Qeyd etdi ki, bəzi hallarda hərbi həkim komissiyalarının qərarları öz təsdiqini tapmır. Həmin komissiyalar tərəfindən verilmiş yararsızlıq qərarı agentliyimiz tərəfindən sıradan kənar yararlı və ya tam yararlı olaraq dəyişdirilə bilər. Arzu olunmaz hal olduğunu düşünmürəm, amma bəzi yerlərdə təbii ki, xüsusilə periferiyalarda, regionlarda insanların tam yoxlanılmaq imkanı olmaya bilər. Tam əhatəli şəkildə avadanlıqlar və aidiyyatı üzrə həkim mütəxəssislərinin olmaması səbəbindən yetəri qədər tibbi məlumatların olmaması baş verə bilər. Biz agentlikdə əyani şəkildə vətəndaşa həm təqdim olunmuş sənədlər əsasında yoxlamalarını həyata keçiririk. Mətbuat konferansında e-sosial mobil tətbiqi çərçivəsində istifadəyə verilən Vahid Rəqəmsal Sənə Özəl platforması barədə də məlumat verildi. Sənə Özəl platforması üzərindən elektron qaydada inteqrasiya olunmaqla təmin olunur. Yəni vətəndaş hər hansı bir xidmət obyektinə, hər hansı bir iaşə obyektinə getdiyi zaman əlilliyi olduğunu göstərmək üçün hardansa arayış göstərməsinə ehtiyac yoxdur. Rəqəmsal elektron kartı ilə həmin tətbiq üzərindən QR barkodla əlilliyinin olması, aktiv əlilliyinin olması barədə məlumatı təqdim edə bilir. Müxtəlif dövlət qurumlarında, tibb müəssisələrində həmin barkodla vətəndaşların növbəsiz keçidi təmin olunur. Ölkədə ilk dəfə Səsiniz Olaq onlayn surdo tərcümə xidməti də tətbiq olunur. Bu layihə eşitmə və nitq məhdudiyyətli şəxslərin müraciətlərinin işarət dili bilməyən tərəflərə ötürülməsini təmin eləyir. Artıq bu xidmətdən 300-ədək vətəndaş faydalanıb. Məhəmməd Hacızadə, Əziz Əzizov, ATV Xəbər.